Aa, kota maşını. Sen olanların rastamoşkası. Göster stribitil Rafiki. Wow! Sen yaş yaşını hak etelleme gaga. Şeyini kurmayı dizdirirsen. Ayakların da bombadır. Etrafın da dırdıllakla dolu. Həyatım, toyumuzun dəvətnamələrini paylayırdım. Dayın oğluna ətər qatıqlatsa qılıncı götünə itələdim. Yesli şüto götündən götürərsən o qılıncı. Sən sikini yeyim, hə? Cavidan Orucov təqdim edir. Bu nə diviziyadır? Bu Nisirios kimdir belə? Mənim adım Təhqozşqıdır. Və mənə xışma-xışma dındıq lazımdır. Dındıq? Kimin dındığı? Dedim doğ bilət. Yaxından Jonisin soxuşuyorsan. Mənə elə gəlir ki, kravatda parçalayarsan adamı. Astır qala sən canı, onsuz da bakımı sən boşaldıbsan. Bu qeyrətini zaklaskadan tapan peysəri qoymaram ki, götünə başına yaxsın. Amma mən tək bacarmayacam bunu. Bunun üçün mənə seksual komanda lazımdır. Hamının acığını. Mamasına dumbuz atan, qardaşlarını qeyrət üstündə lomlayan bacılar. Və bizim bu kurğun adı... Xuyivoznay. Götlü başda tapanmadın. Yobana vrot, havada razvarot. Cavidan, mahnını ver qaqaş. SMS-in vaxtı bitdisə, deşik tap gizdən. Ya da söhbətə gedəndə, təsbih spirtdə. Amma gördün ki, qarşı tərəf çox priboyluyur. Başını tut, o qədər çaldır ki, ağzı protez tutmasın. Həm də elə şəxsiyyətli insan olmalısan ki, yeriyəndə turistik götünün arasına girməsin. Hə? Qardaş deyil, yıxılan evin dirəyidir. Qaqaş, bir sən nətərdir? Lişni mən dədəmdən qabaq bazlıq eləmişəm. Da mamanın xəbəri var. Maman demişkən, eşitdim mini et Azərbaycana ilk dəfə maman gətirib 68-də.